Məktəblərimiz təmir olunur, müəllim peşəsinə maraq artır. Bütün bunlar ölkədə təhsilin inkişafını sürətləndirir. Elə bunun nəticəsidir ki, şagirdlər beynəlxalq olimpiadalarda Azərbaycanı layiqincə təmsil edirlər. Müəllim peşəsini seçən gənclərimizin sayı hər il artır. Qəbul imtihanlarında hətta yüksək bal toplayan bir çox abituriyentlər müəllim olmaq istəyir. Çünki müəllimlərin iş şəraiti yaxşılaşıb, əmək haqları artırılıb, diaqnostik qiymətləndirmədən keçən müəllimlər isə yüksək maaş alır. Məktəblərin müasir tələblərə tam cavab verməsi də müəllim peşəsinə maraq artırır. Təhsil Nazirliyinin, məsələn, müəllimlərin işə qəbulu ilə bağlı əlaqədar qəbul elədi bu siyasət ki, müəllimlər xüsusi imtahanlarla seçilir. Yəni, müəllimlərin biliyinə, bacarığına dəyər verilməsi, bu müəllimliyə münasibəti dəyişir. Cəmiyyətdə o qədər müəllim ictimaiyyətinə, pedagoji ictimaiyyətinə yüksək dəyər, qiymət verilir ki, və istər-istəməz bu sənətə, bu peşəyə çox maraq və meyil yaranıbdır. Məktəblər yeniləndikcə, müəllimlərin bilik və bacarığı artdıqca, şagirdlərimiz beynəlxalq olimpiadalarda yüksək nəticə qazanırlar. 2019-2020-ci tədris ilində şagirdlər beynəlxalq olimpiadalarda 6 qızıl olmaqla 44 medal qazanıb. Bu nailiyyətlər kifayət qədər yaxşıdır. Ancaq aydın məsələdir ki, həm bizim, həm şagirdlərimizin, həm müəllimlərimizin, həm valideynlərin hədəfi hər zaman ən yüksəkdir. Biz istəyirik ki, Azərbaycanı, Azərbaycan elmini, Azərbaycan təhsilini, Azərbaycan gənclərinin intellektual səviyyəsini beynəlxalq aləmdə ən gözəl şəkildə təmsil edək. Bugünə qədər məktəblərimiz beynəlxalq olimpiadalarda 35 qızıl, 123 gümüş, 284 bürünc olmaqla ümumilikdə 442 medal qazanıblar. Kərəm Ələsgərov, Rahil Bəhlulzadə, Şəlalə Ağaşirinova, ATV Xəbər.